Bu arada qeyd edim ki, Firidun Cəllovun Urmi nəzəriyyəsində qeyd edir ki, Hurilərin gəlib Anadolu ərazisində qurduğu dövlətdə mitanlarla, Türk boyları ilə əlaqədə birlikdə olması nəticəsində qurulmuşdur. Firidun Cəllovun 9 bitik kitabında göstərdiyi xəritəyə diqqət edək. Bu xəritədə göründüyü kimi eramızdan əvvəl 4-cü, 2-ci minilliklər arasında cənubdan Samilər üzü yuxarıya, cənuba doğru hərəkət etmiş və Proto türkləri sıxışdırmışdı. Və eynilə Qara dənizin şimal-qərbində yaşayan Hind-Avropalıların bir hissəsi Hititlər kimi Anadolu ərazisinə gəlmişdi. Növbəti bir hissə isə Qara dənizin şimalını izləyərək Xəzər dənizinin şərqindən üzü aşağıya enmişdi. Və burada günümüz Əfqanistan ərazisində iki qola ayrılmışdı. Bir hissə buradan Hindistana getmişdi. Növbəti bir hissə isə Fars, Kəngər körfəzi, günümüz İran körfəzi ətrafına gəlib burada məskunlaşmışdı. Və onların günümüz İran körfəzi ətrafına gəlib məskunlaşması eramızdan əvvəl 8-ci əsrə təsadüf edir. Və bundan sonra onlar üzü şimala doğru Proto türkləri sıxışdırmağa başlamışdı. Və günümüz İran körfəzi ətrafında Türk Bars boyu ilə qarışan Hind-Avropalılar daha sonra Bars Türk boylarının adı ilə Fars adlanmışdı. Və bu Hind-Avropa Türk qarşımı olan Farslar daha sonraki dönəmdə Midiya dövlətində üstünlüyü ələ keçirəcəkdir. Midiya dövləti haqqında növbəti söyləşidə geniş danışacağam. Yalnız bunu deməklə kifayətlənək ki, Farsların bu ərazidə hakimiyyəti ələ alması Midiya şahı, hökmdarı Astiaqın ölümündən sonra Astiaqın qız nəvəsi olan Kirin hakimiyyəti ələ alması və Əhəmənilər dövlətini qurması ilə bağlıdır. Və Firidun Cəllovun tərtib etdiyi xəritədə göstərildiyi kimi Proto-Qafqaz dilli xalqların bir hissəsi Qafqazdan günümüz Anadolu ərazisinə hərəkət etmişdi və burada onlar Huri və daha sonra Urartu dövlətlərini qurmuşdu. Firidun Cəllov Hurilərin Türk mitan boyları ilə birlikdə bu dövləti qurduğunu 9 bitik kitabında geniş formada göstərmişdi. Və bu arada qeyd edim ki, Türkiyə professoru Yusif Halacoğlu 1993-2008-ci illərdə Türk Tarix Qurumunun sədri olmuşdu. O, bu quruma sədrliyi etdiyi dönəmdə Anadolu ərazisində 1200-dən çox kurqanı müəyyənləşdirib təsbit etdirmişdi. Və bu kurqanların bir neçəsi qazılaraq araşdırmalar aparılmışdı. Və bu kurqanların yaşı eramızdan əvvəl 4-cü, 2-ci minilliyə aid edilir. Və bu özü belə Anadolu ərazisində eramızdan əvvəl 4-cü minillikdə türklərin yaşadığını göstərir. Lakin maraqlı, daha doğrusu qəribə bir məqam isə budur ki, burada 1200-dən çox aşkarlanan kurqanın yalnız bir neçəsi araşdırılmış, geri qalan kurqanlarda günümüzə qədər hər hansısa arxeoloji araşdırmalar aparılmamışdır. Və Yusif Halacoğlu qeyd edir ki, bu araşdırmaların dayanması onun Türk Tarix Qurumuna sədrliyinin bitməsi ilə başlamışdır. Mövzumuza geri qaydası olsaq, biz demək ki, Anadolu ərazisində eramızdan əvvəl 4-cü minillikdən günümüzə Türk kurqanlarının olduğunu bilirik. Və Anadoluda 1200-dən çox kurqan təsbit edilib və günümüzə qədər araşdırılmadan qalmışdır. Və müəyyən sayda kurqan isə araşdırılmışdır. Bu isə onu deməyə əsas verir ki, bu faktlar belə eramızdan əvvəl 4-cü minillikdə türklərin var olduğunu deməyə əsas verir. Bu arada haşiyə çıxaraq əlavə edim ki, tarixin atası adlanan Herodot Saklar, İskitlərlə bağlı iki rəvayət yazmışdı. Bir rəvayətə görə Sakların ataları Tarqitay adlanır, digər rəvayətə görə isə Herakl adlanır.
Mən əvvəlki bölümlərdə günəş, qor kültüründən danışdım və qor sözündə qor, günəş, kral, hökmdar mənasında, Karuna, tac mənasında, Zülqərneyn, Hami Sami, Yahudi ərəb inancında iki buynuzlu rəhbər inancının olmasından və bunun davamı kimi türklərdə də Dədə Qorqud və Koroğlunun əslində qor kültürünün davamı olan hökmdarlar olduğunu geniş formada danışmışam. Yəni dolayısıyla bu Koroğlu inancı Yunanlarda daha sonra Herakl kimi fonetikləşmişdi. Demək ki, Herodotun qeyd etdiyinə görə Sakların, İskitlərin əcdadı Herakl, yəni Koroğlu hesab olunur. Lakin digər bir rəvayətə görə isə Sak İskitlərin atası Targitaydır. Yaxşı, Targitay nə deməkdir? Targitay sözünü əsasən tarım söz kökü ilə əlaqədar olduğunu və əkin əkən bir adam mənasına gəldiyi düşünülür. Lakin mən bu etimoloji təhlilin tamamilə səhv olduğunu düşünürəm. Burada Targitay sözü tarq, türk və tay formasında formalaşmış bir addır. Dolayısıyla Targitay türk və tay sözündən formalaşır. Yaxşı, buradakı tay hissəsi nə deməkdir? Mən artıq atlı türklərin boylar halında yaşadığını və fərqli zamanda, fərqli coğrafiyalarda, fərqli siyasi hərbi birliklər yaratdığını qeyd etdim. Və bu siyasi birliklər əsasən könüllülük əsasında toylarda, qurultayda seçilən xanların rəhbərliyi ilə yaranan birlik idi. Və buradakı toy hissəsi həmin birliyi ifadə edən sözdür. Bu söz iki formada formalaşmış ola bilər. Bunun birincisi Türk dilində tik, tikmək, takım, tokka, toy, dügün sözünün kökü olan toy sözüdür ki, bu birləşməni, kilməni, bir yerə yığılmanı ifadə edir. İkinci etimoloji təhlil isə demək, deyim sözünün kökü olan dey sözüdür. Yəni deyim ilə, səs çoxluğu ilə seçilməni ifadə edir. Və etimoloji təhlillər göstərir ki, türklər əsasən belə hallarda bənzər bir neçə sözü fonetikləşdirərək bir söz kimi ifadə etmişdir. Toy sözü günümüz Azərbaycan dilində evlilik zamanı həyata keçirilən şənliyi ifadə edir. Və qəribə olsa da Azərbaycan dilçiləri toy sözünü doymaq sözü ilə eyni kök olduğunu düşünür. Lakin artıq qeyd etdiyim kimi buradakı toy sözü tikmək sözü və deyim sözünün kökü olan dey sözü ilə əlaqədardır və birliyi, səs çoxluğunu ifadə edir. Və biz türklərdə bu toy sözünü qurultay ilə seçilən rəhbər mənasında bir ünvana çevrildiyini görürük. Misal üçün artıq qeyd etdiyim kimi Targitay əslində türk tay deməkdir. Yəni türklərin qurultay ilə seçilmiş rəhbəri, türk tay. Və biz bu sözü həmçinin Midiya şahı Deyok adında da görürük. Burada olan Deyok adı əslində tay və ağa sözünün birləşməsindən formalaşmışdır. Yəni əslində Midiya şahı olan Deyok toy ağası deməkdir. Və buradakı toy ağası, yəni seçim ilə gəlmiş ağa deməkdir. Midiya şahlarının adlarının etimoloji təhlilinə Midiya ilə bağlı qarşıdakı söyləşidə dəyinəcəm. Demək ki, biz nəyi müəyyənləşdirdik? Herodot Sak İskitlərin əcdadını iki rəvayətə əsasən, birində Herakl, yəni Koroğlu, digərində isə Targitay, yəni türk tay formasında olduğunu qeyd etmişdi. Yəni dolayısıyla demək ki, Sakların əcdadı, ulu babası türk tay olmuşdu. Yəni seçilmiş türk olmuşdu. Və biz bu zaman Trakiya ərazisinin etimoloji təhlilini türk sözü üzərindən aparmalıyıq. Və digər bir məqam isə budur ki, Herodot öz kitabında yörüklərdən danışır və aparılan araşdırmalar göstərilir ki, əslində buradakı yörük sözü hürük formasında olmuşdu
və daha sonra hansısa səbəblərdən bu səhvən yörük formasında yazılmışdı. Və biz beləliklə Anadolu ərazisində eramızdan əvvəl 4-cü minillikdən başlayaraq türk turqanlarını müəyyənləşdirmişik və həmçinin Herodotun Qara dənizin şimalında yaşayan Sakskitlərdən danışdığını və onların əcdadının Koroğlu və ya Targitay, yəni Türk tay olduğunu qeyd etdiyini və həmçinin türklərdən danışdığını, daha sonra bilinməyən səbəblərdən bunun buradakı türk sözünün yörük formasına salındığını görürük və həmçinin müəyyənləşdirdik ki, Midiya şahı Deyok da əslində Toygu, Toy ağa formasında olmuşdu. Və son Midiya şahı Astiakın vəfatından sonra onun qız nəvəsi Pirin hakimiyyətə gəlməsi ilə Türk-Midiya dönəmi bağlanaraq Fars-Əhəməni dövrü başlamışdı. Hansı ki bu farslar da bu ərazilərə eramızdan əvvəl 8-ci əsrdə gəlmişdi. Və biz ümumi mənzərəyə baxdıqda Anadoluya gələn Hetlərin və Proto-Qafqaz dilli xalqın cənubdan Samilərin və sonuncu minillikdə farsların gəlməsi ilə türklərin mərkəzə, Urmu, Göyçə gölü ətrafına sıxışdığını və buradan şərqə qərbə köçlər etməyə başladığını görürük. Mövzumuza qaydası olsaq, demək ki, 5-ci minillik ilə 4-cü, 2-ci minillik arasında türklər artıq adını çəkdiyim 4 dənizdən mərkəzə, Göyçə gölü, Urmiya gölü ətrafına çəkilməyə başlamış və daha sonra isə bu təsir ilə sağa sola, şərqə qərbə doğru köçlər etməyə məcbur olmuşdur. Və yalnız bu zaman artıq türklərin növbəti bir həyat tərzini seçəcəyini görəcəyik. Yəni 4-cü, 2-ci minillikdən sonra türklərin bir qismi köçəri həyata keçəcək. İndi gəlin burada mövzunu saxlayıb bir köçərlik nədir və köçəri olmaq hansı şərtləri məcbur edir, bunları müəyyənləşdirək. Qeyd edək ki, köçərlik tarixən insanların seçdiyi həyat tərzlərindən biridir. Qeyd etməliyik ki, xalqların hamısının eyni anda köçəri olması məcburiyyəti yoxdur. Və biz əsasən baxırıq ki, xalqların, istənilən xalqın bir qismi zaman-zaman köçəri olub, digər bir qismi yerləşik həyat seçmiş ola bilər. Biz köçərliyin baş verməsinin eramızdan əvvəl təxminən 5-ci minillikdən üzük günümüzdə inkişaf etmiş tarixi hadisələri araşdıraraq görürük. Və köçərliyin baş verməsi üçün digər iki əsas amil atların və öküzlərin əhəlləşdirilməsidir. Və atlar eramızdan əvvəl 4-cü, 3500-cü illər arasında əhəlləşdirildiyi düşünülür və eramızdan əvvəl təxminən 3-cü minillikdə öküzlərin əhəlləşdirildiyi düşünülür. Bunu bilmək niyə vacibdir? Çünki uzun ərazilərə köç etmə atlar və öküzlərin arxasına qoşulan arabalar ilə mümkündür. Və demək ki, uzun ərazilərə baş verən köçlər eramızdan əvvəl 4-cü, 3-cü minillik arasında atların və öküzlərin əhəlləşdirilməsindən sonra baş verməlidir. Atların evcilləşdirməsi əslində eramızdan əvvəl 4-cü minillikdən əvvəl aid edilir. Lakin atların daha uzaq məsafəyə getməsi yalnız Tuncun, Türkiyə türkcəsində bronzun kəşfi ilə əlaqədardır. Belə ki, Tuncun kəşfi at nalının kəşfinə səbəb oldu və nəticədə nal vurulan atlar daha sürətlə və daha uzaq məsafələrə gedə bildi. Yəni, nalsız atlar uzaq məsafəyə gedə bilmirdi və Tuncun kəşfi nallanmış atları və nallanmış atlar isə daha uzaq məsafələrə hərəkət etməyə səbəb oldu ki, bu da özlüyündə atların həm arabalı atlar və daha sonra birbaşa atın minilməsi ilə uzaq məsafələrə getməyə səbəb oldu. Və belə bu səbəbdən də biz köçəri həyat yaşayan topluluqların eramızdan əvvəl 5-ci, 4-cü minillikdən daha geniş hal aldığını görürük. Və təbii ki, atların daha çevik istifadə edilməsi daha sonra dəmirin kəşfi ilə əlaqədardır.